Gecələr yatanda modemi söndürmürsünüzsə, həyatınız təhlükədadır. Artıq internet həyatımızın böyük bir qismini işğal edib. Modemlər sayəsində evdə eyni vaxtda məlumat paylaşa, bir çox informasiyadan xəbərdar ola bilərik. Ancaq gecə modem elektromaqnit dalğaları yayır. Nəticədə şüa beyin və sinir sağlamlığına ziyan vurur. 2024-cü ildə aparılan araşdırmaya əsasən, bu siqnallar böyrəyin inkişafına, hüceyrə formalaşmasına mane olur. Alimlərin apardığı araşdırma 2009-cu ildə təsdiqini tapıb. Tədqiqatçılar MRT texnologiyası ilə 4G şüaalanmasında məruz qalan insanların müayinə edib, iştirakçıların beyininin bəzi nahiyələrində fəaliyyətin azaldığı müşahidə edilib. Wi-Fi dalğalarının DNT hüceyrələrinə, həmçinin sperma keyfiyyətinə zərər verdiyi də ortaya çıxıb. 45 gün ərzində gündə 2 saat simsiz şəbəkə dalğalarına məruz qalan siçanların yumurta istehsalında anormal azalma olduğu aşkarlanıb. Ona görə də heç olmasa gecə saatlarında yatarkən interneti, yəni Wi-Fi-ı söndürmək çox vacibdir, deyə mütəxəssislər bildirib.